Bir dənə də bizim qız bürcümüz var, müəllimə. Bizim qız bürcümüz, bu bizim qardaşımızdır. Buyur, sualımı ver. Öz xüsusiyyətlərimi bilmək istəyərdim. Görüm özüm bildiyim Vallahi kimiyəm yoxsa Xüsusi insan olur, yalan deyil. Aha. Qızda bir şey var. Qıza bir şey söz verin, eləmədi səndən qırğın eləyər. Özü qız bürcü biraz macərapərəst insandır. Qızın həyatında sıxıcı insan olanda qız bürcü qaçır o adam. Amma maraqlı bir Qız Əzim bürcündən sonra nə bürcümüz gəlir? Dolça balıq qalır. Dolçamız Dolça ilə yoxdur aramızda. Balıq Balıq. var. Balıqlar keçin qabağa. Bir balıq, iki balıq, müəyyən bir yerdə üç balıq. Ay maşallah. Sən də balıqsan. Mən də Hə. balıqam. Axırı saxladım Ay, özümü ki, maraqlı suallar verə bilirsiniz. Hə. Aha. Balıq bürcləri. Balıq bürcləri. Orxan bəy düşsün görək balıq bizləri. Sualları Suallarınızı oxuyun. Sonra. Suallarınızı oxuyun. Salam Nəzərov Cahid. Hansı məşhur aşpazı bəyənirsiniz və hansı şefə salam göndərirsiniz? Yo, kimə buradan salam göndərərsiniz? Vallahi Şefi qoyaq buradan- qırağa. Kimə salam Öz göndərərsiniz və sahəmizdə. kimi çox bəyənirsiniz də sosial mediada? Aşpaz kimi Sosial- yox ha. sosial- Bürclər arasında olsun. Sizin kimi böyle Demək ki, şey sosial görəndə. mediaya baxmırsınız, Yox. çünki biz sizə pasiyan Baxıram. Yəni salam vallah hamıya salam göndərirəm. Söz. Hə, Axı bu salamı elə buradakılara, səmimi olan insanlara. Sağ ol, çox sağ ol. Allah razı olsun. Aha, sən sualı oxu. Öncəliklə salam. Mətbəxdə ən çox hansı səhvlər rastlaşırsınız? Ən çox Öz keçirib mətbəxlərdə, yemək yeyən, Hə, restoranda. bax onu deyim. Nədən rastlaşırsınız? Onu deyim. Mən onun qırğınını deyirəm. Yəni, o yeməyin də içində çox üzr istəyirəm. İndi bəlkə heç qadan yarası tük. Olurmu? Hə. Az olar, inanmıram. Yox, yox. Mən Yox. keçən dəfə bir yemək yedim. Onun qırğını elədim. Elə şey mən yəni həssas bir, yəni o ağızdadır, saçdadır. Bu olmalıdır ən azından bu yemək bişiriləndə. Bax bununla çox rastlaşıram. Ən qorxduğum şeydir. Qorxanda da başıma gəlir. Aa, Sənin Mən balıqlar haqqında fikir bildirmək istəyərdim. Yəni nəyə qadirdirlər, necə bilirlər. Fikir bildirmək, öyrənmək istəyərdim. Hə, öyrənmək istəyirəm. Hə. Fikir bildirmək istəyirəm ki, sən bildirirsən. Yox, Mən yox. yəni sualım da elə deyil, amma demək istəyirəm. Valla balıq sadiq insandır. Sadəcə balıq bürcündə olan insanlarda bir xüsusiyyət var. Yox. Yox. Çox cəsarətlidir, Elə mənada yox. dəyər verəndir, amma bir şeyə boynunuza alın. Dalaşqanlıq da var. Yox, heç hamında var. Dalaşqanlıq da. Balığın da Yox, mən dalaşqanlıq onu olmur. 3 ildir tanıyıram. Yox, indi siz tanıyırsınız da o. Özü bildim onu.